Salam, Nəbiyev Elqən, 91-ci tələlüdən 24 yaşım var. Hal-hazırda gördüyünüz kimi incəsənətə sevə-sevə gəlmişəm, özüm rəqslə məşğulam. Bütün ümumi olaraq demək olar ki, Dünya Şərqi Avropa rəqslərini bacarıram. Azərbaycanda Oqtay Sələmzadə bizim gözəl rəqqasımız, xalq rəqqasını tutun nəzərdə, o mənim ən gözəl müəllimim olub. Yəni onun yanına getdim, milli rəqslərimizin, xalq rəqslərimizin, öz gözəl milli alətlərimizin rəqslərini öyrəndim onun yanında və incəsənəti bildirdim. 4 yaşımdan bu rəqslər, bu musiqilər o qədər mənim içimə yapdı ki, yəni mən onları sevə-sevə baxdım. Və sevə-sevə də bu rəqsə başladım. Bu işi mən inandır ki, bir ailəm qədər sevirəm. Gözəl yeniyetmələrinizdə görürsünüz ki, yəni tələbələrimdir. Bunlarla həqiqətən mən nəfəs alıram. Bunlar mənim üçün əzizdirlər. Bunlar mənim üçün hər şeydirlər. Həqiqətən mən bunlarla fəxr edirəm ki, bunlar bizim gələcəyimizdir. Çox sevindirəm, həqiqətən Azərbaycanda belə bir gözəl yarışma açdılar və mən də qatıldım, orada indi iştirak eləyirəm. Mən bu yarışmaya sevə-sevə gəlmişəm və öz tamaşaçılarımı sevindirməyə, ruhlandırmağa gəlmişəm ki, qolları sevinsinlər, hamını öpürəm. Nə sona, nə çəndi Ki tosi ham qopya. Salam. Salam. Hindistandan gəlmisiniz? Xeyr. Qardan. Buradan da hər kəsə uğurlar arzu edirəm. Uğurlar sizə Elqan. Uğurlar xanımdan sizə uğurlar. Xoş gördük. Xoş gördük. Təşəkkür edirəm, minnətdaram. Salam. Əvvəlcə salamlar. Adınız nədir? Nəbiyev Elqan. Elqan. Bəli. Çox gözəl. Elqəm, sizin bu belə maraqlı geyiminiz nə ilə bağlıdır? Bu hind rəqsidir. Hind rəqsidir? Bəli. Mən hind rəqsinin ilk dəfə belə gözəl, maraqlı rəqs kostümünü görürəm. Bu estradadır. Estradadır, hə. Mən bildim hansı. O kinolarda ki, arxada o diyanoları var belə, o oyunları. Bəli. Bığlı-bığlı kişilərdir arxada, o oyunları sonra. Yaşlı-yaşlı kişilər. Yaxşı, o kinonun axırı, yəni filmin axırı, filmin axırında olan rəqslər. Okey, o zaman sizə uğurlar, vaxt itirməyək. Təşəkkür edin, minnətdarım. Buyurun. Курхан. Это компания Болливуд представляет. Here we go. I got the vibe that you need.
солнце спустилось с небес, ради улыбки твоей никогда я не видел тебя, ради счастья твоего. И сияние твоей любви озаряет мой путь для тебя. Я люблю тебя. Когда заря встает с неба, ты поешь. Bravo. Mən başa düşdüm ki, sizin rəqsinizdən ki, həqiqətən də Hindistan rəqs və musiqi mədəniyyəti olduqca dərin, olduqca geniş və mən hesab edirəm ki, həqiqətən də bəlkə qədim musiqilər sırasında bəlkə ilk üç yer bölüşsəydi, bizim Muğamla bərabər o bu mədəniyyət də çox yaxın ola bilərdi. Hətta deyirlər ki, Muğamın bir qolu da Hindistanla bağlıdır. Ola bilsin. Sözümün canı nədir? Sözümün canı odur ki, bugün mən bir daha Hind mədəniyyətinə öz hörmət ehtiramımı bildirirəm. Və düşünürəm ki, azərbaycanlılar bunu gözəl ifa edə bilirlərsə, demək, ya Hind musiqisi olduqca dərindir, ya bizim millət çox istedadlıdır. Mən hesab edirəm ki, hər ikisi. Minnətdarım, təşəkkür edirəm. Ona görə də sizə uğurlar arzulayıram. Mənim rəyim, bəli, düzdür, çox şey mən sona qədər qəbul etməsəm də, amma təəssürat çox müsbətdir. Gözəl və hiss olunur ki, siz bu sənətin vurğunusunuz. Uğurlar olsun sizə, sağ olun. Mən bəyəndim sizin çıxışınızı, mən də bəyəndim, daha doğrusu belə söyləyərdim. Siz çox yaradıcı insansınız, bu səhnədə də hiss olunur və rəqsi çox sevirsiniz, bu hiss olunur. Və bax, bu xanımla da, bu xanım ilə belə əsil Hind qızında, yəni o qədər oxşuyur, o qədər, bəli. Adı Aytan xanımdır. Necə? Aytan da adı. Aytan, Aytan xanım, çox gözəl. Mən də sizə hə söyləyirəm, amma ikinci turda daha, həmçə bunu söyləyirik, daha maraqlı bir şey. Hətta kostyumunuz da fərqli olsun. Gözlərimiz istə. Müsbətdir mənim fikrim sizə. Mənim üçün də əsl rəqs odur ki... Rəqs mütəxəssisi bizdə Malik müəllimdir. Mənim üçün də əsl rəqqas odur ki, indi görürəm, baxıram sizə, təngi nəfəssiz, yorulmuşsunuz. İndi bunlar hamısı görsənir. Rəqs zamanı bir saniyə də mən onu görmədim sizdən. Belə rahat, necə var, rəqs və siz bərabər oldu. İş ki, iş, elə olacaq. Mən də sizə hə deyirəm, mənim də çox hoşuma gəldi, çox sağ olun. Sizə də minət ərəb, təşəkkür edirəm. Sağ olun, siz təşəkkür edirəm. Qədindət, qədindət, keçdiniz. Təbrik inşallah. Yox? Keçdik. Ölə dedin, ölə... Keçməyə də bilməziz, hə? Yaxşı yol, gedin, uğurlar olsun sizə. Minət ərəb, təşəkkür edirəm. Şad oldum. Sağ olun. Çox sağ olun, xanım. Sağ olun. Uğurlarınız bol olsun.